Almaniyada keçirilən futbol üzrə Avropa çempionatında ilk finalçının adına aydınlıq gəlib. Allianz Arena'da baş tutan oyunda İspanya və Fransa yığmaları qarşılaşıblar. Sloveniyalı referi Slavko Vinčićin idarə etdiyi görüşdə hesab 9-cu dəqiqədə açılıb. Fransızların heyətindən Kolo Muani hədəfi dəqiq nişan alıb. Lakin hücumlarını sürətləndirən Qırmızı Furya 21-ci dəqiqədə 16 yaşlı futbolçu Lamin Yamalın qolu ilə tarazlığı bərpa edib. Cəmi 4 dəqiqə sonra Dani Olmo ikinci topu Fransa yığmasının qapısından keçirib. İspanlar fasiliyə üstün yollanıblar. İkinci yarıda Fransa yığması məğlubiyyətdən qurtulmağa çalışsa da nəticə dəyişməyib. Oyunda 2-1 hesablı qələbə qazanan İspanya seçməsi finala vəsiqə əldə edib. Qeyd eləyək ki, İspanya millisi həlledici mərhələdə Niderland-İngiltərə cütünün güclüsü ilə üz-üzə gələcək.